Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan Respublikasının Ədliyyə Naziri Fikrət Məmmədov iyunun 4-də Kəlbəcər rayonunda Azərbaycan vətəndaşlarının Ermənistan tərəfindən quraşdırılmış minaya düşərək həlak olması və yaralanması ilə əlaqədar ATƏT-in Minsk qrupunun həmsədr və bütün digər üzv ölkələrinin Ədliyyə Nazirlərinə, BMT-nin və Avropa Şurasının İnsan hüquqları üzrə rəhbər vəzifəli şəxslərinə Beynəlxalq Qızıl Xaç Komitəsinin prezidentinə müraciətlər ünvanlayıb. Ermənistan tərəfindən soydaşlarımızın geri qaytarılmasına əngəl törətmək və mülki əhali arasında növbəti qurbanların olması məqsədi ilə ərazilərimizin minalandığı və bununla bağlı Azərbaycanın dəfələrlə etdiyi müraciətlərə, beynəlxalq ictimaiyyətin çağırışlarına baxmayaraq, Ermənistanın qeyri-insani davranaraq beynəlxalq normaları, o cümlədən BMT-nin 1944-cü il Cenevra və insan hüquqlarına dair 1950-ci il Avropa Konvensiyasının tələblərini kobud şəkildə pozmaqla mina xəritələrini qəsdən vermədiyi vurğulanıb. Ermənistanın insanlığa qarşı bu cinayətkar əməlləri nəticəsində müharibədən sonra dinç sakinlər və sülh məramlılar olmaqla 140 nəfərdən çox şəxsin erməni işğalçıları tərəfindən quraşdırılmış minalara düşdüyü və onlardan 27-sinin həlak olduğu təəssüflə qeyd edilib. Bildirilib ki, sonuncu faciəvi hadisə isə iyunun 4-də Azərbaycanın Kəlbəcər rayonunda baş verib və minanın partlaması nəticəsində peşə vəzifələrini yerinə yetirən 2 jurnalist olmaqla 3 nəfər həlak olub, bir neçə şəxs isə ciddi xəsarət alıb. Bununla bağlı Ədliyyə Naziri xarici həmkarlarını və beynəlxalq insan hüquqları təsisatlarını müharibənin bitməsindən sonra insan həyatlarının xilası və yeni qurbanların qarşısının alınması, məcburi köçkünlərin öz dədə-baba yurdlarına təhlükəsiz qayıtması, həmçinin Qafqazda sülh və əminamanlığın bərqərar olunması naminə səslərini ucaldaraq Ermənistanı mina xəritələrinin verməsi ilə əlaqədar beynəlxalq öhdəliklərini hökmən yerinə yetirməyə, təsir etməyə çağırıb. İyunun 4-də Kəlbəcərin Susuzluq kəndi ərazisində minaya düşərək yaralanan Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin rejissoru Emin Məmmədov xəstəxanadan evə buraxılıb. Bu barədə o, özü məlumat verib. Məmmədovun sözlərinə görə yüngül yaraları var və dünənki partlayışda həlak olan Məhərrəm İbrahimov və Siraj Abuşovun məzarını ziyarət etmək üçün bugün Bakıya gələcək. Qeyd edək ki, ötən gün səhər saatlarında azərbaycanlı jurnalistləri daşıyan maşın Kəlbəcərin Susuzluq kəndi ərazisində tank əleyhinə minaya düşüb. Nəticədə 3 nəfər Siraj Abuşov, Məhərrəm İbrahimov və Arif Əliyev şəhid olub. Digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri almaqla xəstəxanaya yerləşdirilib. Ermənistanın minalanmış ərazilərin xəritəsini təqdim etməməsi tam bir cinayətdir. Ankara Qəzetçilər Cəmiyyəti olaraq biz bu davranışı və Ermənistanın davam edən cinayətlərini qətiyyətlə pisləyirik. Bu fikirləri Ankara Jurnalistlər Cəmiyyətinin sədri Nasimi Bilgin deyib. Həyatını itirən həmkarlarımıza, məsləkdaşlarımıza görə dərin məyusluq içindəyik. Şəhid olan azərbaycanlı həmkarlarımızın, o cümlədən həyatını itirən digər soydaşımızın ailələrinə, Azərbaycan mediasına və qardaş xalqımıza başsağlığı verir, yaralılara Allahdan şəfa arzulayırıq, deyə o bildirib. Cəmiyyət sədri müharibə qanunlarını pozan Ermənistan dövlətini qatil adlandıraraq deyib ki, müharibə qaydaları olmayan bir anlayış deyil, bəlli qayda qanunları var. Stat. 100 illər boyunca olan müharibələrdə bu qaydalar hər zaman insanlıq tərəfindən qəbul edilib. Hətta bu savaşların sonu sülhlə bitsə də, bitməsə də, savaşdan sonra ölümlərin meydana gəlməməsi üçün tədbirlər görülür. Bu, çağımızdakı bütün müharibələrin prinsipidir. Müasir müharibələrdən sonra ölümlərin qarşısını almaq üçün ən başlıca məsələ minalanmış ərazilərin təmizlənməsidir. Bunun üçün də həmin ərazilərə mina döşəyən ölkə minalanmış ərazilərin xəritəsini qarşı ölkəyə təqdim etməlidir ki, təhlükəsizlik tədbirləri görülsün. Bunu təqdim etməyən ölkə müharibə cinayəti işlədir və hər ölümə görə cinayət məsuliyyəti daşıyır. Bu, bütün dünyada qəbul olunmuş qaydadır. Bunun adı qatillikdir. Statın sonu. 1946-cı ildən bəri fəaliyyətdə olan təşkilatın adından dünya ictimaiyyətinə çağırış edən Bilgin deyib ki, tələb olunan xəritə təqdim olunmayacağı təqdirdə
Ermənistan, başda BMT olmaqla bütün beynəlxalq təşkilatlar tərəfindən şiddətlə qınanmalıdır. Jurnalistlik ən çətin, riskli və şərəhli bir peşədir. Bütün dövlətlərin jurnalistlərin mühafizəsi ilə bağlı müvafiq qaydalar var. İşğaldan azad olunmuş Azərbaycan ərazilərinə hər zaman jurnalistlər gedə bilər və gedəcək. Bu ərazilərdə yaşayan əhalinin, orada bundan sonra məskunlaşacaq insanların və oraya gedən jurnalistlərin bundan sonra həyatlarını itirməməsi üçün beynəlxalq təşkilatlar dərhal hərəkətə keçməlidirlər. Türkiyə Cumhuriyyətinin beynəlxalq təşkilatlara çağırış etmək, onları hərəkətə gətirmək təcrübəsi var. Biz azərbaycanlı soydaşlarımızın o ərazilərdə təhlükəsiz yaşamaları üçün Türkiyə Cumhuriyyəti yetkililərindən də dəstək gözləyirik. Bütün dünya təşkilatları hərəkətə gəlməlidir. Ermənistan qətiyyətli şəkildə qınanmalıdır ki, bu cinayətləri davam etdirməsin deyə Nazmi Bilgin əlavə edib. Gürcüstan səfirliyi Rusiyada öldürülən soydaşımızla bağlı məlumat yayıb. Azərbaycanın kütləvi informasiya vasitələrində mayın 28-də Rusiya Federasiyasının Novosibirsk vilayətində milliyyətçi azərbaycanlı olan 19 yaşlı vəkil Abdullayevin polis tərəfindən öldürülməsinin faciəli faktı ilə əlaqədar yayılan xəbərlərlə bağlı bildiririk ki, o Gürcüstan vətəndaşı deyil. Bu barədə Gürcüstanın Azərbaycan Respublikasındakı səfirliyinin mətbuat xidmətindən bildirilib. O Rusiya Federasiyası vətəndaşı idi və bu səbəbdən Gürcüstan tərəfinin nə hüquqi cəhətdən, nə də beynəlxalq hüquq normaları əsasında qeyd olunan işə hüquqi mexanizmlərlə müdaxilə etmək üçün hər hansı təsir imkanı var. Gürcüstan səfirliyi faciəvi şəkildə öldürülən azərbaycanlı gəncin ailəsinə və yaxınlarına başsağlığı verir deyə səfirlikdən əlavə edilib. Naxçıvan qarnizonu qoşunlarında toplantı keçirilib. Naxçıvan qarnizonu qoşunlarının 2021-ci tədris ilinə uzlaşma planına əsasən Tabor, divizyon komandirləri və müavinləri ilə təlim metodika toplantı keçirilib. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Toplantıda əsas diqqət Naxçıvan qarnizonunun birləşmə və hissələrinin bölmələrində döyüş və döyüş hazırlığı üzrə məşğələ və təlimlərin vahid metodika üzrə keçirilməsində zabitlərin metodik hazırlıqlarının yüksəldilməsinə yönəlib. Toplantı zamanı bölük və tabor taktiki qruplarının ərazidə fəaliyyəti, səfər, döyüş qabağı və döyüş düzülüşündə hərəkəti, irəliləməsi və açılması mövzusunda müxtəlif variantlarda göstərici məşğələlər keçirilib. Nümayiş, göstərici, taktiki sıra və taktiki təlimlərdə komandirlərin və qərargahların bölmələri idarə etmə bacarıqlarının təkmilləşdirilməsi məqsədi ilə praktiki fəaliyyətlərə daha çox diqqət ayırıb. Toplantının sonunda zabitlərin hərbi topografiya, taktiki və fiziki hazırlıq üzrə bilik və bacarıq səviyyələri yoxlanılıb. Toplantının yekununda qarşıya qoyulmuş məqsədlərə nail olunduğu vurğulanaraq hər bir zabitə fərdi tapşırıqlar və növbəti məşğələlərə hazırlıq üzrə göstərişlər verilib. Əfqanistanda terror aktı nəticəsində 11 mülki şəxs ölüb. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, ölkənin Badghis əyalətinin Abqamari rayonunda yolun kənarında quraşdırılmış bomba partlayıb. Faktı rayon administrasiyasının rəhbəri Xudadad Tayyib təsdiqləyib. Onun sözlərinə görə terror aktı Abqamari rayonunun Çalan kəndində baş verib. O, partlayışa görə Taliban qruplaşmasını günahlandırıb. Taliban terror aktı ilə bağlı hələ şərh verməyib. Yerli rəsmilər isə bildirir ki, ölənlər arasında qadınlar və uşaqlar da var. Azərbaycan, Rusiya və Türkiyə ilə COVID-19 pasportunun elektron qaydada qarşılıqlı tanınması üçün tədbirlər görəcək. Bu, Nazirlər Kabinetinin xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə qərarında etdiyi dəyişikliklərdə əksini tapıb. Qərara əsasən, Nazirlər Kabineti Xarici İşlər Nazirliyi, Səhiyyə Nazirliyi, Dövlət Sərhəd Xidməti, Dövlət Miqrasiya Xidməti, Dövlət Gömrük Komitəsi, İcbari Tibbi Suqorta üzrə Dövlət Agentliyi və Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinə bu ölkələrlə COVID-19 pasportunun elektron qaydada qarşılıqlı tanınması üçün tədbirlərin görülməsini təmin etməyi tapşırıb. Qeyd edək ki, qərara əsasən Rusiya Federasiyasının və Türkiyə Respublikasının vətəndaşlarına 10 iyun tarixindən etibarən hava nəqliyyatı vasitəsilə Azərbaycan Respublikasına giriş-çıxışa icazə verilir. Bu zaman bu ölkələrin yaşı 18-dən yuxarı olan vətəndaşları yalnız COVID-19 pasportu və uçuşdan əvvəl 72 saat ərzində verilmiş COVID-19-a dair testin negativ nəticəsini təsdiq edən sənəd əsasında
1-18 yaş aralığında olan vətəndaşlar isə yalnız uçuşdan əvvəl 72 saat ərzində verilmiş COVID-19'a dair testin negativ nəticəsini təsdiq edən sənəd əsasında Azərbaycana hava nəqliyyatı vasitəsi ilə səfər edə biləcəklər. Ancaq Rusiya və Türkiyə vətəndaşlarından Azərbaycanı tərk edərkən COVID-19'a dair test tələb olunmayacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometrologiya Xidmətindən verilən məlumata görə, iyunun 6-sında Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz olacaq. Səhər saatlarında zəif duman olacaq. Şimal-qərb küləyi əsəcək. Gündüz mülayim cənub küləyinə keçəcək. Bakı və Abşeron yarımadasında havanın temperaturu gecə 16-18, gündüz 28-31 dərəcə təşkil edəcək. Atmosfer təzyiqi 761 mm civəstunu, nisbi rütubət gecə 60-70, gündüz 45-50% təşkil edəcək. İyunun 6-sında Abşeronun şimal çimərliklərində dəniz suyunun temperaturu 19-20, cənub çimərliklərində isə 20-21 dərəcə isti təşkil edəcək. Azərbaycanın bölgələrində isə hava əsasən yağmursuz olacaq, lakin səhər saatlarında bəzi dağlıq və dağətəyi rayonlarda şimşək çaxacağı və yağış yağacağı ehtimal olunur. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-18, gündüz 30-35 dərəcə isti, dağlarda isə gecə 5-10, gündüz 15-20 dərəcə isti təşkil edəcək. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.